Ermənistanın baş naziri Nikol Paşinyan, "Güya artıq Ermənistan ərazisində baş vermiş təcavüz faktları ilə əlaqədar Rusiya prezidenti Vladimir Putinə məktub göndərib." Paşinyan Rusiya Federasiyasının Ermənistan Respublikasının təhlükəsizliyini təmin etmək üçün göstərə biləcəyi yardım növünü və miqdarını müəyyən etmək üçün təcili məsləhətləşmələr istəyib. Məktub Rusiya ilə Ermənistan arasındakı müttəfiqlik münasibətlərinə və 29 avqust 1997-ci il tarixli dostluq, əməkdaşlıq və qarşılıqlı yardım müqaviləsinin ikinci maddəsinə əsasən göndərilib. Qeyd edək ki, Ermənistan Müdafiə Nazirliyinin rəsmisinə istinadən güya Azərbaycan ordusunun Qafan şəhəri yaxınlığındakı David Bek kəndi istiqamətində döyüş əməliyyatları aparması barədə bu ölkənin mətbuatı məlumat yayıb. Azərbaycan Müdafiə Nazirliyi bəyan edib ki, məlumat həqiqətə uyğun deyil. Azərbaycan ordusunun bölmələri göstərilən istiqamətdən Qubadlı ərazisini artilleriya atəşinə tutan düşmənin atəş nöqtələrinə cavab atəşi açıb. Bildirilir ki, bundan sonra da düşmənə qarşı adekvat cavab tədbirləri görüləcək. Paşinyanın yardım məktubuna isə Putinin cavabı özünü çox gözlətməyib. Rusiya Xarici İşlər Nazirliyinin bu müraciətə cavab olaraq yaydığı bəyanatda bildirilir ki, iki ölkə arasındakı müqaviləyə görə rəsmi Moskva yalnız hərbi toqquşmalar birbaşa Ermənistan ərazisində keçiriləcəyi təqdirdə o ölkəyə lazım olan yardımı göstərəcək. Beləliklə, Paşinyanın kömək istəyi havadan aslı qalıb. Müzəffər ordumuza bol uğur arzu edirik.